18 sentyabr Azərbaycanın dahi bəstəkarı Üzeyir Hacıbəylinin dünyaya göz açdığı gün ölkəmizdə Milli Musiqi Günü kimi qeyd olunur. Bu əsər Azərbaycan musiqisinin əsaslarına aid elmi bir əsərdir. Mən ümid edirəm ki, bu əsər nəinki Azərbaycan musiqisinin tərəqqisinə, bəlkə ümum Sovet musiqisinin yeni bir yolla tərəqqi etməyinə xidmət edəcəkdir. Üzeyir Hacıbəyli bəstəkar, alim, yazıcı, publisist, ictimai və siyasi xadim kimi çoxşaxəli fəaliyyəti ilə yanaşı, Şərqdə ilk operanın banisi kimi tanınan sənətkardır. Məhz onun fədakar əməyi sayəsində Azərbaycan Milli Opera Sənətinin tarixi 113 il bundan öncə tamaşaya qoyulan Leyli və Məcnun operası ilə başlandı. Operanın ilk dirijoru Əbdürrəhim bəy Haqverdiyev, rejissoru Hüseyin Ərəbinsk olub. Məcnun rolunda ölməz sənətkar Hüseyin Qulu Sarabski, Leyli rolunda isə aşbaz şagirdi Əbdürrəhim Fərəcov çıxış ediblər. İlk tamaşa 1908-ci il yanvarın 12-sində Bakıda Hacı Zeynalabdin Tağıyevin teatrında oynanılıb. Operanın uğurlarından ruhlanan Üzeyir bəy, bir-birinin ardınca Şeyx Sənan, Rüstəm və Söhrab, Şah Abbas və Xurşid Banu, Əsli və Kərəm, Harun və Leyla kimi milli operalar yazıb.